Cəbhədə də vəziyyət gərgindir. Ukrayna Baş Qərargahının məlumatına görə, ötən sutka ruslar Ukrayna mövqelərinə 141 hücum həyata keçirib. Rusiya Müdafiə Nazirliyi isə İskəndər M raketləri ilə Sumi vilayətində Ukrayna ordusuna məxsus hərbi texnika kolonunun vurulduğunu açıqlayıb. Bildirilir ki, zərbələr nəticəsində 65-ə yaxın Ukrayna hərbiçi zərərsizləşdirilib, 20 hərbi avtomobil, eləcə də artilleriya resursatı anbarı məhv edilib. Zümrüd Hüseynova, Fərda Abbasova, İlkin Əli, Aslı və Xəbər.